Şov biznesdə görünməyən olay. Onların gözü qarşısında Ceyhun xanımlarla əlbəyaxa oldu. Mən kişi xeylağıyam. Mənim üstümə xanım niyə göndərirsiniz? Məşhur xanım müğənnimizin meniceri Ceyhuna hücum çəkdi. Küçənin ortasında baş verən olaya polis qarışdı. Mənim üstümə adam göndərmək o deməkdir ki, mən şantaj edirsən də. Mesajların, hədə qorxuların arxasında kim dayanır? Hamının zəhləsi gedir ondan. Baxmayaraq ki, tanınmışdı, hamı qorxusundan üzünə gülür, heç nə deyə bilmir. Necə sən tərbiyələnmisən, öz tərbiyənizi göstərdiniz. Həmin müğənninin bugünkü tərbiyəsi budur. İndi bugün iki dənə xanım mənim üstümə gəlib. Ondan öncə də axranasıdır, nə idi, pul buraxır, sponsorudur, bilmirəm nə idi. Nə olar, nə yiyərsən mənə? Öldürəcəksən məni. Bir kişiyə də daş atmamışam, Sən mən nəyinə qorxudursan? Baş verənlərdən şok yaşayan Ceyhun o məşhurun kimliyini açıqlayacaqmı? Kim çəkək xanımlarla? Mənə kişi kimi yaraşmır, onun adını çəkmək. Mən utanmaq istəmirəm, qoy o utansın. Getsin Allaha, yalvarsın ki, Allah onun günahlarını bağışlasın. Kimin evini yıxırır, kimin evini dağıdır, Allah onun günahlarını bağışlasın. Sən Allahın bəndəsisən. Bugün buradasan, sən burada ola bilərsən. İki müğənninin bölə bilmədiyi isə mahnı oldu. Mən mahnını satmışam bunlara və məndə müqavilə var. Bir il ərzində sən oxumasan, əzizim, o vaxt əzizim demişəm, indi əzizim demirəm. Demişəm, oxumasan, mən bu mahnını başqa bir müğənniyə satacam. Kompüterimdə göstərəndə başqa digər müğənniyə. O müğənni də mənə pul verib alır da Ruslan, boğazından kəsir. Niyə görə mən o müğənninin işinə indidən belə əsəb yaratmayı, heç onun xəbəri yoxdur. Artıq satmışam mahnını. Bunlar da getdilər məhkəməyə müraciət elədilər. Ora bura getdilər, bunları dedilər ki, sizin müqaviləniz var və siz orada imza çəkmişsiniz, qol çəkmişsiniz. Ceyhun məhkəmədə qalib gəlsə də, əks tərəf tutduğunu buraxmadı. Verdiyi pulu zor gücü ilə almaq istədi. Nə pul ver, 1000 manat pul vermişsən də mahnıya da. O 1000 manatı sən o mahnını oxusaydın, 10.000 dəfə qazanacaqdın pul. Güya mənim üçün indi bu Şakiradır da indi bu da. Bu mənim üstümə adam göndərib. Gəl bir dənə sponsoru zəng edir, gəl idmansı zəng edir. Sən mənə nə ilə qorxudursan? Mən Rambo deyiləm, durum, qalxım göyə avtomat götürüm, qırım satmam. Amma hər şeyi qanun çərçivəsində olmalıdır. Əsəbləri tarıma çəkilən Ceyhun Qala pulu geri qaytarmaqdan imtina etdi. Ruslan, mən o 1000 manatı mən özümə götürməmişəm ki. 1000 manatı vermişəm aranjmançıya, hələ mən aranjmançıya borcluyam. Bəsdir də hoca, mən cəmatın yerində pul paylardım, mən pul dəyirirəm ağacda. Sənin maşının təkərinin biri 3000-4000 deyə. Sən durub 1000 manata görə hoqqa verirsən burada, xəbərim var. İki məşhurun pul davasına burada vergül qoyub, keçirik istəyir.
Üzr istəyirəm, mən bəlkəm biraz agresiv oldum, əsəbi oldum, xahiş edirəm. Bunu kəsməyin, bu sözümü verin ki, tamaşaçılar mənim haqqımda fikirləşərlər ki, Ceyhuna bax, ayıb olsun. Ceyhun, onlar sənin səmimi etiraflarını olduğu kimi göstərdi.